Salam hər kəslərə. Satırı rayon Qıraqlı kənd sakini Teymurov və sahib Abuzərov. Bu video müraciətimi Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev cənablarına ünvanlayıram. Məlum edirəm ki, sizlərə Cənab Prezident, sizlərə etdiyim ərzə ilə müraciətimə hələ də olaraq icra tərəfindən hər gün eyni sözlər, eyni vədlər gəlməkdə davam edir. Və üzümü tutub sizlərə müraciət edirəm. Sizlərdən artıq dərəcədə xahiş edirəm. Bizim işlə təmin olunmamızla, dolanışığımızla bağlı bizlərə diqqət qayğınızı və göstərəsiniz. Biz bilirik, hər zaman siz vətəndaşların qeydinə qalırsınız. Sadəcə olaraq bizim etdiyimiz müraciətlər sizə çatmır. Fevral ayının 10-undan gündüz müəllimə mən dəfələrlə müraciət etmişəm, qəbulunda olmuşam və o vaxtdan bu günə kimi mənə bir həftə deyərək, bir həftə ilə işlə sizi təmin olunmazsınız. Deyilərək, hər gün bu vaxta kimi vədlər verilmişdir. Aprel-mart ayından mən dəfələrlə müraciət etdim ki, mənim yataq xəstəsi olan atam var evdə, mənə köməkli göstərim və ərzəmdə də yazıb bildirmişdir. Mənə heç bir köməkli göstərilmədi və mənə deyildi ki, biz tərəfindən, icra tərəfindən heç bir köməkli yoxdur. Ora gedin, bura gedin, hər səhər, hər bir vədlər davam edir. 3 yaş, az yaşlı körpə var. Mən necə dolanım, necə saxlayım xəstə olan atamı? Bəlkə də bu video müraciətim sizlərə çatarsa, baxarsınızsa, xahiş edirəm sizlərdən artıq dərəcədə xahiş edirəm. Bu haqsızlıqlara bir son qoyursun. Nə qədər qəbula gedirəm, nə qədər eyni sözlər, eyni vədlər olacaq. Mən bilmək istəyirəm, mən neylə dolanım və necə yaşayım və hara müraciət edeyim. Mən məcbur qalaraq bu video müraciətdən sizə müraciət edirəm. Dəfələrlə Quliyev İlham müəllimə, icra nümayəndəsinə zəng vururum, telefonumu açmır və gündüz müəllimə nə qədər zəng vururuq, hərdən telefonu açır, hərdən açmır və yaxşı olacaq, vakans yerləri yoxdur, vakans yerləri olanda sizə işlə təmin olasınız. Hansı gündə, hansı vəziyyətdə mənə iş təklif olacaq, mən bilmək istəyirəm. Mən başa düşürəm, bugünkü günü ölkədə vəziyyət çətin olaraq davam edir pandemiya ilə əlaqədar. Başa düşürəm amma. Amma mən müraciətimi mən fevral ayında müraciət etmişəm. Mən nə qədər müraciət etsəm də, cənab prezident, mənim müraciətimə baxılmır. Sizdən artıq dərəcədə xahiş edirəm. Mənim işlə təmin olmağımı və ailədə maddi durumumuzun yaxşılaşmağından ötəri ciddi tapşırığınızı verməyinizi və bizə kömək olmağınızı, dəstək olmağınızı sizdən artıq dərəcədə xahiş edirəm. Saltırı rayon sakini Teymurov Əzab Abuzəroğlu. Çox-çox artıq dərəcədə xahiş edirəm mənim bu müraciətimə baxılmağını ciddi nəzarət yetirəsiniz.